Salam kanalımın izleyicileri, hoş gördük her birinizi. Zähmet olmasa videolarımıza like verip kanalımıza abone olmağı unutmayın. Çok xahiş edirəm. Video çekirəm, like'larımız az gelir. Zähmet olmasa bakarken videoya like verin, sonra ne kadar siz baxın. İmkan olduğu kadar like verin, zähmet olmasa. Bax, belə bir bordaq danalar var, satılır. Kim istəsə əlaqə nömrəsi yerləşdirəcəm kanalımıza. Əlaqə saxlayıb soruşa bilərsiniz. Buyurun baxın, yəni köhlüyünə də baxa bilərsiniz. Bordaq danalardır. Kim istəsə kəskiyə gedən bordaq danalar satılır. Buyurun baxın. Kim istəsə zəng eləyənlər buyursun baxsın, bordaq danalardır. Kim istəsə əlaqə saxlaya bilər. Bordaq danalar, yəni quru yer yeməyən danalar. Buyurun bax. Buyurun baxın əziz izləyicilər. Super bordaq erkək dana. Buyurun baxın. Şəxsiyə gedən bordaq danalar. Köhrüyünə də baxa bilərsiniz. O qədər yeyiblər ki, yatıblar, durqusanda hamısı bir gərnəşir. Dur görək əziz izləyicilər sağda bir baxsın. Dur, dur. Kim istəsə əlaqə nömrəsi yerləşdiriləcək, əlaqə saxlayıb soruşa bilər. Qiymətlərini də belə deyə bilərəm, əzizləyicilər. Bu 1400 manata deyilir. Alan olsa biraz aşağı yer olar. O 1600 manata deyilir. Alan olsa biraz aşağı yer olar. Bu qara erkək dana 2000-ə deyilir. Alan olsa, yenə də biraz aşağı yer olar. Bu bozdana da 1200-ə deyilir. Buyurun, bax. Al, qədər yiyib ki, dəbərə bilmir, dana. Yağdır, yağ.
Ay, kolumu batıdı. Yağdı, yağ. Bakın, yağdı.